Hava limanı Mərdəkan yolunun Suraxanı dairəsi hissəsində dəhşətli yol nəqliyyat hadisəsi qeydə alınıb. Bakı Nəqliyyat Agentliyindən Qafqaz İnfoya daxil olan məlumata görə 99DH343 nömrəli yük avtomobili 10TH116 nömrə nişanlı 171 saylı marşrut avtobusuna çırpılıb. İlkin məlumata görə hadisə yük avtomobilinin sürücüsünün sükan arxasında yuxuya getməsi nəticəsində baş verib. Hadisə nəticəsində avtobus aşıb, 20 nəfər ciddi xəsarət alıb, 5 nəfər isə hadisə yerindəcə dünyasını dəyişib. Hazırda onların kimliyi araşdırılır.